Ölkənin şimal bölgəsinin sakinlərinə və Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddi avtomobil yolundan istifadə edən sürücülərə şad xəbərimiz var. Prezident İlham Əliyevin tapşırığına əsasən çəkilən yolun 64 kilometrlik hissəsi artıq istifadəyə verilib. 67 kilometrlik yolun son 3 kilometrində isə tikinti işləri 2023-cü ilin yanvar ayında tam başa çatdırılacaq. Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddi istiqamətində tikilən ödənişli yolun da qarşıdakı aylarda istifadəyə verilməsi nəzərdə tutulur. Ödənişli yolu bizim agentlik göstərir, yəqin ki, may ayına qədər açılışını təmin eləyəcəyik. Ondan sonra isə Bakı-Quba istiqamətində beton yolun lokal sıradan çıxmış hissələri təmir olunub, asfaltlanacaq və vətəndaşların istifadəsinə veriləcək.